Budur sizə Babək prospektindən belə bir villa 7 sotun içində təqdim eləyirəm. Tam torpağın da kupçası var, evin də kupçası var. Belə bir sahəsi var. Tam kupçalı ev. 5-6 otaqdır. 250 kvadrat. Qiyməti 520 min manat. Əlbəttə bir cüzi bir endirim olacaq. Düz Babək prospektində maşın bazarının arxasında. Mət qonaq otağıdır. Təxmini 45 kvadrat olar. Burada qonaq otağı və bir yataq otağı. Mərtəbəsində mətbəxdir. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 dənə yataq otağı var və bir belə bir zaldır. Yataq otağı və детский. Yuxarıdan panorama həyətə. Babək prospekti və maşın bazarı. Qiymətdə əlbəttə endirim olacaq.